نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا ومن يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله وصلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين. يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما. يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون. يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا. أما بعد فإن أصدق الكلام كلام الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها فإن كل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار. Aziz ve muhterem Müslümanlar, en birinci özümü sonra sizləri Allah'tan qorxub təqvalı olmağa çağırıram. Təqva o şeyə deyilir ki, qulla günahlar arasına qoyulan Allah qorxusu. Məhz o Allah qorxusu, o təqva səbəbilə bunu edir, günahlardan, haramlardan çəkilir. Və həqiqətən də təqva elə bir şeydir ki, dünya və ahirət bütün xeyirləri öz içində cəm etmişdir. Məhz insan dünyada da, ahirətdə də təqvalı olması səbəbilə nicata və uğura çatır. Və sonra şükürlər olsun Allaha ki, bizləri sarsız və insanlar içərisindən seçib, bizləri İslam niməti ilə nimətləndirmişdir. Və həmçinin şükürlər olsun Allaha ki, bizlər bir-birimizi tanımadığımız halda o bizim qəlblərimizi birləşdirib, bizləri İslamda qardaş etmişdir. Və həmçinin şükürlər olsun Allaha ki, dünyada və xüsusən müsəlmanlar yaşayan ölkələrdə fitnə fəsadı qaldığı bir vaxtda, bir halda bizi və bizim ölkəmizi əmin-amanlıq və sadiqlik niməti ilə nimətləndirmişdir. Və həmçinin şükürlər olsun Allaha ki, bizləri 11 ayın sultanı olan mübarək Ramazan ayına yetişdirmişdir. O ay ki, Allah dərgahında ayların ən sevgisidir. O aydır ki, Allah Teala bəşəriyyətə haqqı batildən ayıran, bəşəriyyətə doğru yol göstərən, aləmlərə rəhmət olan Quran-ı Kərimi nazil etmişdir. Və hansı ki, onu həmin Ramazanın son 10 günündə qeyd etmişdir ki, biz də həmin 10 günü içindəyik. Və uzanmadan istəyir ki, sadaladığımız və sadalaya bilmədiyimiz Allahın nimətləri bizim üzərimizdə daimi olsun və bizim üzərimizdə bərəkətli olsun. Və qardaşlar, bilməyiniz ki, biz həm də Ramazan girməmişdən öncə Ramazanın fəziləti barədə və onun bəzi xüsusiyyətləri barədə danışmışıq. Və son xütbələrimizdə danışırıq ki, Ramazana xas olan ibadət növləri və Ramazana xas necə danışdıq, bəzi ibadətlər var, xüsusi olaraq Ramazan üçün. Və bugün də növbəti bir ibadət növündən danışacaq ki, o da Ramazanla əlaqəlidir. Və artıq Ramazanla əlaqəli iki böyük ibadət var ki, o barədə danışmamışıq və o da ibadətlərlə hər ikisi də hələ qarşıdadır. Onlardan biri Rəcəşatı, ikincisi isə bayram namazı. Və bayram Rəcəşatı barədə danışacaqıq. Rəcəşatı qardaşlar, Allah Taala'nın rəhmətindən bu ümmət üçün fərq buyurduğu bir işdir. Və digər ibadət növləri kimi bu ibadətdə də yalnız və yalnız Allahın qullarının məsləhəti vardır. Yəni, hər halda bu məsələdə xeyr yalnız bunun özlərini başqa ibadətlər kimi. O da nədir? İnsan malından müəyyən bir qədər Ramazanın axırında neyini çıxardır, onu çatırlara verir. Amma o ki, qaldı ki, bu məsələnin təfsilatına və bununla qısa da olsa xütbəmin əsnasında tanış olacaq. Demək, qardaşlar, bütün ibadətlər kimi bu ibadət də vacibdir müəyyən şəxslərə. Yəni, hər bütün insana vacib deyildir. Bütün insanlara vacib deyildir. Vacibdir o insanlara ki, o insan ən birinci müsəlman olsun. Ən birinci müsəlman olsun. Və imkanı olsun o malı çıxartmağa. Və əgər o insanın ailəsindən
sözləri belə nəqlidir. Qarada Rasulullah sallallahu aleyhi və səlləmə zəkətəl fitri min Ramazan şər'an min tamam. Buyurur ki, Rasul sallallahu aleyhi və səlləm fitrə zəkatı Ramazanda bir sağ olaraq bizə əmr etdi. Sonra qardaşlar, 4 oğuza deyilir. 4 oğuza bir sağ deyilir və hər bir oğuzda bir muz anlanır. O da götürülür, orta yəni səfərli insanın oğuzuyla. Və təxminən də bu da hesablanır. Bugünkü ölçü vahidi ilə 2 kilo 600 gram, bəzən 2 kilo yarım, bəzən 2 kilo 700 gram. Kim ki bu ölçülərdən hər hansı biri ilə eləyərsə, inşallah heç bir işgəli yoxdur. Ən yaxşı olar ki, 2 kilo 600 gram daha yaxşıdır. Və buyurur ki, Rasul sallallahu aleyhi ve sellem fitrə zəkatı bizə hər bir Ramazanda bir sağ olaraq xurmadan çıxartmağı əmr etdi. Və sonra buyurur ki, əs-sa'an-ül şə'ir və deyir ki, və yaxud da deyir, bir sağ olaraq, yəni 4 oz olaraq buğdadan. Və sonra buyurur ki, aləl-abdi vəl-hurri və deyir, bunu Rasul sallallahu aleyhi ve sellem əmr elədi, istər qul olsun, istər azad insan olsun. Fərqi yoxdur. Baxmayaraq bu, neçə ibadətlər var ki, onlardan azaddır. Hətta cəmaət namazı müfəddilətdə o ibadət ona vacib deyildir. Ancaq baxmayaraq fitrə zəkatı nədir? İstər qul olsun belə, əgər insanı varsa, onun üzərinə vacib deyil və mən bu məsələdə fərqi yoxdur ki, o kəs qul olsun və yaxud da azad bir insan olsun. Və sonra buyurur ki, وَالزَّكَرِ وَالْاُنْسَ Dediğim yenə istər o kişi olsun, istərsə də qadın olsun. Necə bildiğiniz kimi eləcə də bəzi ibadətlər var ki, kişilər bununla xüsusiləşdirilir, qadınlara vacib deyildir. Amma fitrə zəkatı nədir? Necə ki, kişilər bu məsələdə xitab olunurlar, eləcə də qadınlar. Sonra buyurur ki, وَالصَّغِيرِ وَالْكَبِيرِ مِنَ الْمُسْلِمِينَ Və buyurur ki, eləcə də müsəlmanlardan istər kişi böyük olsun, istərsə də uşaq olsun, hər birinin bunların üzərinə fitrə zəkatı çıxartmaq vacibdir. Və həmçinin bilirsiniz, uşaq ümumiyyətlə ibadətlərdən azaddır. Heç bir ibadətlə mükəlləf deyildir. Yalnız az bir bizim istisna olmaqla, çox az bir bizim istisna olmaqla. Onlardan da biri odur ki, fitrə zəkatı o da vəlisinin üzərinə, yəni onun böyüyünün, onun himayədarının üzərinə vacibdir ki, o kəsin adından fitrə zəkatını çıxartsın. Həzrəti Buxari və Müslim rivayət etmişdir. Demək, qardaşlar, bu ibadət hər bir kəsə vacibdir. Hər bir kəsə vacibdir ki, bu fitrə zəkatını çıxartsın. Və bu fitrə zəkatında da bir neçə hikmətlər vardır. Hansı ki, bizə məlum olan. Ola bizə başqa bir hikmətlər də var ki, hansı ki, heç bizim ondan xəbərimiz yoxdur. Ancaq Rasul sallallahu aleyhi və səlləm onun bəzi hikmətləri bizim üçün atıb bəyan etmişdir. Bu barədə İbn Abbas radiyallahu anhına buyurur ki, Qarada Rasulullah sallallahu aleyhi və səlləm zəkətəl fitri tuhratan lis-saimi minəl-ləğvi və-r-raqsi və tu'mətən lil-məsəkin. Və buyurur ki, Rasul sallallahu aleyhi və səlləm fitrə zəkatı Ramazanda orucunun etdiyi nazikliklərdən olan boş söz danışmaq və o pis hərəkət eləmək və pis söz danışmaqdan kəffarə olaraq əmr etmişdir. Və həmçinin də çatıqlar doysun deyə, çatıqlar yiyib içsinlər deyə əmr etmişdir. Demək, bizə bəyan olan iki hikməti nədir? Fitrə zəkatını çatıqlar doysun, onlarla bağlı qardaşları kimi bayraq getirsinlər və həmçinin də insan Ramazanda etdiyi naziklikləri, o boşluqları doldursun. Çünki biz əvvəlki xütbələrimizdə danışmışdıq ki, Rasul sallallahu aleyhi və səlləm nə buyurur? Buyurur ki, bizlərdən biri oruclu olduğu zaman səsini qaldırmasın, pis söz danışmasın, boş hərəkətlər etməsin və əgər bir kəs onu söyərsə və yaxud onunla danışarsa, qoy bilsin ki, mən orucluyam və belə olduğu təqdirdə insan görür ki, öz naqibliyindən dolayı, öz asiliyindən dolayı neyini bəzən məhəl qoymur. Boş sözlər danışır, pis sözlər danışır, hətta bəzən bu həddə gəlir, ki, səsin qaldırır, dalaşa da səbəb olur. Və beləcə olduqda müsəlman belə Allah düşdüyünə dolayı bu xatalara Allahın rəhmətindən
ki, mən əddəhə qablə salət fəhiyyə zəkətun məqbulə. Dedi ki, kim ki onu bayram namazından öncə ödəmiş olarsa, artıq bu məqbul, qəbul olan bir zəkatdır. Sonra buyurur ki, وَمَنْ أَدَّاهَا بَعْدَ الصَّلَاةِ فَهِيَ صَدَقَةٌ مِنْ صَدَقَاتِ. Dedi ki, yox, əgər bir kəs onun bayram namazından sonra ödəyərsə, artıq deyir ki, o verilən sədəqələrdən bir sədəqədir. Yəni, sədəqə olaraq savab qazanır, ancaq həmin o fərziyyəti insanın boynundan götürmür, hansı ki, onu Rasul sallallahu aleyhi ve sellem əmr etmişdir ki, bayram namazından öncə verilsin. Bu hədisi Əbu Davud, İbn-i Məcə və Daraqutni rəvayət etmişdir və Şeyx Allah hədisinin həsən olduğunu və yaxud da səhih olduğunu bildirmişdir. Və o ki qaldı ki, bunun kimlərə vacib olmağı ki, az-önce danışdır. Bu barədə alimlər bir məsələdə iki fikirləri sürmüşlər. Yəni, o insanın maddi cəhəti, maddi vəziyyəti hansı halda olmalıdır ki, o insanın fitrə zəkatı vacib olsun. Bəzilər deyirlər ki, cumhur alimlər deyirlər ki, əgər o kəs ki, bir günlük və bir gecəlik özünün və ailəsinin yeməyi içmək varsa, artıq o kəsə vacibdir ki, artıq olandan fitrə zəkatı çıxartsın, hər ailə üzrünə bir saat, o da dediyinə bilir, bir saata 2 kilogram, 600 qram və belə də çıxartmalıdır. Və Əbu Hənifə rahimehullah isə cumhur alimlərindən fərqli olaraq deyir ki, bu yalnız o kəsə vacibdir ki, o kəsin malı nisab həddinə çatsın. Nisab da 83 qram qızır və onun məbləğində olan sular. Və ona görə də deyir ki, necə ki, o fitrə zəkatı olursu zəkatla ayrılır. Necə ki, olursu zəkatı nisabı olduğu kimi, bu da zəkat olduğuna görə o hükmü buna da itlaq edib belə deyil. Ancaq İmam Əhməd, Şafi və Məlik və digərləri onlar nə deyir? Deyirlər ki, elə yox. O insan ki, nə deyir? O insan ki, bir günlük və bir gecəlik mal varsa, artıq çıxarır. Çünki əvvəlki hədisdə dinlərlə rastlaşır. Rasul sallallahu aleyhi və səlləm onu əmr edir, hətta qullara verər, hətta uşaqlara verər. Bu da göstərir ki, burada nisab söhbəti yoxdur. Və növbəti bir hədisdə Əbu Səid Əl-Xudri radiyallahu anhu xəbər verərək buyurur ki, Kunna izə kənə fînə Rasulullah sallallahu aleyhi və səlləm nuxricul fıtra an kulli sahirin və kəbirin və hurrin və məmlukin sa'an min ta'am əv sa'an min abid əv sa'an min şəir əv sa'an min tamr əv sa'an min zəhir فلم تزل نخرجه حتى قدم معاوية حجا أو مؤتمرا. Əbu Səid Əl-Xudri buyurur ki, o zaman ki, Rasul sallallahu aleyhi və səlləm bizlərin aramızdaydı, biz deyir ki, kurmadan, buğdadan, sonra orada bir qida adı çəkir, o da yağı çıxarılmamış, qatıq süt məhsulundan, hansı ki, əvvəllər istifadə edirlər, o məhsulun adıdır, adır. Dedik ki, adıqdan və həmsinin də kişmişdən bir sağ olaraq çıxardıdır, ta ki Muaviyə radiyallahu anh həddən və yaxud da ümrədən qaydana gələr. Və sonra buyurur ki, فَكَلَّمَ النَّاسَ عَلَى الْمِنْبَرِ. Dedi ki, Muaviyə insanlara minbər üzərindən belə müraciət etdi. فَكَانَ فِيمَا كَلَّمَ بِهِ أَنْ قَالَ إِنِّي أَرَى أَنَّ مُسْتَيْنِ مِنْ تَمْرَاءِ الشَّامِ تَعْدِلُ صَاعًا مِنْ تَمْرٍ. Və deyir ki, mən belə görürəm ki, təmra buğdası, Şamın təmra buğdası 2 muddur, yəni onun 2 oldu, 4 olur. Yəni 1 saat kurmaya bərabərdir. Çünki onun keyfiyyətli olduğundan dolayı və bahalı olduğundan dolayı həmin o Şam buğdası deyir ki, o deyir, kurmanın 4 olduğuna bərabər edir. Və deyir ki, o ayətin davamında və əqadan nəsil izəlir. Və deyir ki, insanlar da bununla əməl etməyə başlarlar. Və qalə Əbu Səid fəəmmə ənə fələ əzəlu sıxıcuhu əbədə məşişdur. Və deyir ki, ancaq mənə gəldikdə isə mənə də çıxardırsa, elə də çıxardıram nə qədər ki, bu dünyada sağam. Hədsi bütün Kubu Sittə alimləri və ələşərik də İmam Əhməd rivayət etmişdir. Demək, arkadaşlar, burada bir məsələ var ki,
ki, və bu hədisdən dolayı Muaviyə radiyallahu anh bu sözündən dolayı bəzi alimlər deyirlər ki, o şeylər ki, qiyməti bahadır, keyfiyyəti yüksəkdir, deyir ki, o şeyi qiyas eləmək olar, bu sözlə 4 olsun əvəzdən həmin şeydən 2 olub çıxarmaq olar. Məsələn, deyək ki, bu məsələyə elə pendir növü var ki, məsələn, bahalıdır və keyfiyyətlidir, onu məsələn, bunun və ya başqa qida məhsulunun necə ki, 4 olub çıxardırıq, bunun əvəzində isə 2 olub çıxarmaq olar. Ancaq necə ki, Rasul sallallahu aleyhi ve sellem özü buyurur, hayrul həddi, həddi Muhammedin sallallahu aleyhi ve sellem. Yolların ən doğrusu Muhammed sallallahu aleyhi ve sellemin yoludur. Necə ki, mən Abu Said el-Xudri'də deyir ki, mən də nə qədər ki, həyatdan sağam, Rasul sallallahu aleyhi ve sellemin çıxartdığı kimi çıxaracam. Baxmayaraq, Muaviyə radiyallahu anh sözündə də şəriyyətə heç bir müxalifət yoxdur. O da şahsızların məsləhətinə görə belə bir iştihad irəli sürmüşdür. Və qardaşlar, ümumiyyətlə müsəlman qardaşının qəlbinə, onun ürəyinə sevinç daxil etməsi Allah dərgahında böyük savablarına və xeyirli əməllərdəndir. Necə ki, Rasul sallallahu aleyhi və səlləm soruşulanda ki, Allah dərgahında ən fəzilətli əməl hansıdır? Dedi ki, qardaşdan yemək yedizdirmək, başqa hədisdə gəlib çörək yedizdirmək və deyir ki, onun qəlbinə sevinç daxil etmək və deyir ki, kimsə bir qardaşının hər hansı bir ehtiyacını ödəyərsə, Allah da deyir, onun ehtiyacını ödəyər. Və kimsə bir qardaşının nə qədər ki, onun həzəsindədir, onun işi ilə məşğuldur, Allah da deyir ki, həmin səsin həzəsindədir. Ona görə qardaşlar, belə diqqət yetirmək lazımdır və ələxüsüzdə əgər vazirsə bunun hökmü, bu məhz diqqətlə yanaşmaq lazımdır. Çünki bu rəbbinə yaxınlaşdıran ən fəzilətli əməl bunlar Rəbbi tərəfindən vazir buyurulan əməldir və özünü və sizləri bu işdə həlis olmağa çağıran və bu işdə diqqətli olmağa çağıran o ki, qaldı ki, digər bəzi məsələ fitrə zəkatı barədə onunla da sübhəmizin ikinci hissəsində danışarıq. Əbu Ümmənin Məhəmməd Əstəğfirullah əleyhi və ləkum. Bismillah və salatu və selamu alə nəbiyyina Muhammed və alə alihi və sahbihi və əcməin. Mən qardaşlar, o ki, qaldı ki, fitrə zəkatının vacib olan vaxtına nə zaman vacibdir? Bunun vacib olan vaxtı baxmayaraq elm əhlindən bəzi rəylər belə sürülmüşdür. Ən müstəbər rəy odur ki, bayram axşamı. Yəni, elə ki, sabah bayramdır, bu günlər axşam gün batandan sonra artıq vacib olur. Bunun yəni alimləri də dəlilləri odur ki, deyirlər ki, artıq ağız atılır, iftar vaxtıdır və deyir, fitrə zəkatı da məsəl olan vacib olur. Baxmayaraq bəzi alimlər deyirlər ki, gün doğandan sonra bayram namazına qədər başlayıb vacib vaxtı, ancaq ən həqiqətə daha yaxın olan rəy nədir? Məmurlikdən sonra. Ancaq bununla yanaşılan bu sözdə deyən alimlər deyirlər ki, ən fəzilətli verilən vaxtı isə bayram namazı ilə sübh namazının arasında olan vaxtdır. Yəni, duha vaxtı ilə fəcr vaxtı olan vaxtdır. Ancaq bu kəsir məşəqqət olduğundan dolayı xüsusən də bu devirdə ona görə deyil, ən yaxşı olan vaxtı ki, məğrib namazından sonra çıxartmaq. Amma yenə də bu da olar ki, çox qardaşlara səsin gəlsin, çünki iftar atmaq var, bayrama hazırlaşmaq var və Allah həmd olsun ki, məscid hər iki kimi yenə də bu məsuliyyəti özlərini götürür və kimin verməyə yaxın adamın qonşusu yoxdursa, yaxşı olarını yaxınlarınıza verir. Ailə üzvlərinizdən varsa, hansı ki, siz üzərində onun nəfaqatı vacib deyil. Yəni, insan atasına, anasına, zövcəsinə verə bilməz. Ancaq qardaşısa, ayrı yaşayırsa, ondan müstəqil yaşayırsa və yaxud basıqsa, ehtiyacı varsa və yaxud qonşusursa, yaxşı olar ki, onlara verir. Və yaxud verirsə, yenə də artıq varırsa, həmin insan neynə ki, kəsrlər məsələ əgər verməyə adam tapmırsa, kəsrlər məsələ çünki məsələ ehtiyacı olan qardaşlarımız daha yaxşı bilir işirlərdir və ona görə özümüz bu işlə hər kimi məşğul olub, onu paylayıb, bölüşdürəcəyik. Və yenə icazəlidir ki, hətta bir gün, 3 gün əvvəllə verilsin. Necə ki, ən birinci, onun girmək vaxtı barədə İbn Umar radiyallahu anh hədisi nəzərində tapdırır ki, buyurur ki, Əmərənə Rasulullah sallallahu aleyhi və səlləm bizəkəti fıtri ən tuəttə qablə xulucu nənəsi ilə salə. Deyir ki, Rasul sallallahu aleyhi və səlləm bizlərə fitrə zəkatı insanlar namaza çıxmadan öncə əmr etmişdir. Hədisi Əbu Davud rivayət etmiş və Şeyh Alban isə təhlilləşdirmişdir. Və o ki, qaldı ki, bunun bir gün, 2 gün öncə icazəli olmasına bu barədə nədir? O da həmin hədisi rivayət edildiğinde onların ən yaxın və ən elmli tələbələrindəndir və sahabilərin imanlarından və bu hədislərin imanlarından sayılır.
buyurur ki, kâne İbn Umar yuhaddîhâ qavle zâlike min yevmin evl yevmin fəxtəlefun nâsu ziyadeten alə zâlik. Və deyir ki, İbn Umar da bunu deyir, bəzən bayramdan bir və 2 gün öncə sardardır. Ancaq o ki, qaldı ki, ondan artığına artıq bu barədə elmənli ixtilaf etmişdir. Artıq bu barədə elmənli ixtilaf etmişdir. Və sonra qardaşlar, o ki, qaldı ki, kimlərə verilməlidir, sirə zəkatı kimlərə verilməlidir, kimlərin haqqıdır. Bu barədə bəzi alimlər deyirlər ki, bu necə ki, başqa bir zəkat kimi təsdiq edilmiş insana verilir və eləcə də həmin insanlara verilir, təsdiq edilmiş insanlara. Ancaq növbəti görək, ancaq daha razı olan odur ki, yalnız fəqirləri və miskinlərin halıdır, haqqıdır, fəqirlər və miskinlər. Miskin olur ki, bir günün yeməyi içməyi var, bir günün işliyi qazanır, ancaq növbəti yeməyi yoxdur. Fəqir olur ki, ümumiyyətlə, o kəsin bir günün də belə yeməyi yoxdur və daha da görək odur ki, bu sirə zəkatı yalnız və yalnız o kəslərin haqqıdır. Və həmçinin qardaşlar, növbəti bir məsələ bu ibadətlə məşğul olan və bəzi müxaliflər ortaya çıxır, bu məsələ müxalif Allah ortaya çıxır, o da nədir? Sirə zəkatı pulla çıxartmaq. Sirə zəkatı pulla çıxartmaq olmaz. Cümhur alimlərinin dəyənə görə qadağandır. Çünki nə Rasul sallallahu aleyhi və səlləm, nə də onun səhabələri heç vaxt onu pulla çıxartmamışlar. Yalnız bu şey icazəlidir ki, o da pulla çıxartmaq sayılmır. Kimsə işindən, gücündən və bu hər hansı çətinliyindən dolayı vaxtı yoxdur, o bazarlığı eləsin versin, hər hansı bir qardaşa deyir ki, mən səni bu işi çətin tuturam, göz tutuqlan gedərin bu miqdarda pulu, biz mənim üçün bazarlıqları et və mənim adımdan kasıblara ver, yenə pulda da əyliyyətli olsa, özümüz öz aramızda bu barədə düzəlşərik. Bu pulla çıxartmaq sayılır, bu bir insanı özündən vəkil tutmaq sayılır, bu icazəlidir. Və o ki, qaldı ki, pulla çıxartmağa bəzi insanlar Əbu Hənifə rəhməhullaha israr edərək deyirlər ki, Əbu Hənifə pulla çıxartmağı deyir ki, pulla çıxmalıdır. Bu Əbu Hənifənin məzhəbinə atılan bir böhtandır. Əbu Hənifə heç vaxt demir ki, bu pulla çıxmalıdır. Sadəcə İmam Əbu Hənifə deyir ki, əksinə, bu müstəhəbdir ki, vacibdir ki, malla çıxsın. Yalnız ki, əgər o yerlərdə çıxartdıqların halı daha münasibdir ki, pulla çıxartmaq icazəlidir pulla çıxsın. Belə rüstət kimi verir. Çünki icazəlidir pulla çıxartsın. Amma cümhur alimlər bu rəydə qəbul edəndirlər. Deyir ki, tərəqə qapları artıqdır. Kim ki, müsəlmanların halına yandır, pul vermək istəyir, bunu onlardan çəkindirən yoxdur, nə də bunu onlara qadağan edənlər yoxdur. Kim istəyir pul verir və nə qədər verir, qoy versin. Amma sizə zəkatı, necə ki, bildiyiniz kimi, ibadətlər çox büyükdür. İbadətlər iştihadi məsələ deyil. İbadətlər Allah tərəfindən gələn ki, iştihad onda olur ki, o şeydə dəlil yoxdur. Qiyas onda olur ki, o şeydə dəlil yoxdur. Bu şeydə bir dəlil var. Sahabə əməlləri artıq aşağı bizim yüzümüzə nə gəlib tutmuşdursa, artıq nə deyir, bizim üzərimizdə vacib olan yalnız və yalnız nə deyir? Rasul sallallahu aleyhi və səlləm və insanların ən sevgisi olan sahabələrin yoluna tabi olmaq, hansı ki, onlar vəhdiyə şahid olmuşlar, Rasul sallallahu aleyhi və səlləmə dost olmuşlar və onun yardımcısı olmuşlar, həm çətinlikdə, həm asanlıqda, həm qıtlıqda, həm də bolluqda və özlərindən sonra necə lazımdır əmanəti, din əmanəti əda edib, özlərindən sonraki nəslə bunu çatdırmışlar. Və ona görə insanların ən xeyirlisi Peyğəmbərlərdən sonra Rasul sallallahu aleyhi və səlləmin əshabıdır və onların da başına gedən Əbu Bəkir, Omar, Osman və Əlidir. Əbu Bəkir, Omar ən xeyirlisidir ümmətin. Və nəyin ki, ümmətin Adəm əleyhissalamdan bəri insanların ən xeyirlisi bir Peyğəmbərlər istisna olmaqla. Çünki onlar belə bir təsdiqliyə gözür və elə bir təsdiqlə Rasul sallallahu aleyhi və səlləmin təsdiq etmişlər və bunu heç bir Peyğəmbərin əshabı və yaxud xavarisi etməmişlər. Necə ki, bilirsiniz, İsa aleyhissalam xavarənin ölçə tələb edir, digərləri ki, tələb edir. Bunlar heç bir şey tələb etmədən yəqinliyi ilə tabi olmuşlar. Ona görə tabi olmalı insanların ən haqlısı olardır. Çünki insanların ən xeyirlisi onlardır. Və mən buna görə də həmişə deyilir ki, alimlər tərəfindən biz Quran və sünnəyə tabi oluruq, səhabələrin fəhmi ilə, yəni onların qavrama qabiliyyəti ilə. Ona görə ən xeyirli insan olardır Rasul sallallahu aleyhi və səlləm sonra və Rasul sallallahu aleyhi və səlləm etmədən, nə əlavə etmədən ediblər. Ona görə ən xeyirli yolda bu məsələdə sizə zəkatında da budur ki, bunu pulla deyil, yalnız malla çıxartmaq və Allah subhanahu taala istəyir ki, bizləri bütün ibadətlərə müvəffəq eləsin. Eləcə də sizə zəkatına və məhz bu sizə zəkatı səbəbi ilə də bizim
bu illəri sürətlə çatı götürəcəklər. Allah Teala gələn il onlara bol uğurlusu versin. Allah sürətlə İnna Allah və mələikətəhu yusalluna aləl-nəbi. Ya eyyuhəl-ləzîne âmenû sallu aleyhi və sellimu təslîmə. Allahümme salli alə Muhammed və alə âli Muhammed kəmə salleytə alə İbrahim və alə âli İbrahim innəkə hamidun məcid və bərik alə Muhammed və alə âli Muhammed kəmə bərəkdə alə İbrahim və alə âli İbrahim innəkə hamidun məcid. Radallahumma xulafâ'a râşidin Əbâ Bəkir, Ömər, Osman və Ali və mən təbi'ahum bi ihsân ilə yevmiddin. İxlasla.com saytı tərəfindən təqdim olundu.